yakalamışken Eşad Bey'e her sağlığınızı vererek. Bütün, çünkü her tərəfli həqiqətən bilən insandır. Nigar Estetik Mərkəzi, hörmətli xanımlar və bəylər, yeni mövsümdə öz yenilikləri yenə sizinlə birlikdədir. Hər zaman sizi sevindirən mərkəzimiz 10 yaş cavanlaş proqramı ilə qapılarını bir daha sizlərin üzünə açır. Burada çalışan yüksək ixtisaslı və təcrübəli mütəxəssislər Bakıda ilk və yeganə olan yeni unikal saç əkmə üsulunu sizlərə təqdim edir. Bu üsul ilə siz müxtəlif səbəblərdən itirdiyiniz saçlarınızı ağrısız və təhlükəsiz qısa zamanda bərpa eləyə bilərsiniz. Nigar Estetik başqa bir yeni xidmət növünü İrida Diagnostika üsulunu sizlərə təqdim edir. Bu müalicə diagnostika aparatı ilə göz bəbəyinə tək baxışla daxili orqanlarının sağlamlıq durumu haqqında məlumat əldə edə biləcəksiniz. Bu, Azərbaycanda yeni kompüter diagnostika üsulu tam, rahat və ağrısız şəkildə həyata keçirilir. Əlavə olaraq, hər müraciət edən şəxs pulsuz həkim məsləhəti alacaq. Təşəkkür edirik Nigar Estetik Mərkəzindən Nigar xanım, özəlliklə dərin minnətdarlığımızı bildiririk. Hər halda gözəlliyimiz bizim, belə deyək də, xaricdən qəbul olunmamız üçün lazımdır. Yəni, o deyiləri insanın geyiminə görə, qarşılıq xasiyyətinə görə yola salarsan. Amma ilk baxışda biz insanın nə sağlamlığını bilmirik, nə xasiyyətini bilmirik. Sadəcə olaraq elə geyiminə və görünüşünə görə qəbul edirik. Onun üçün gözəllik bizim üçün böyük əhəmiyyət kəsb edir. Özəlliklə qadınlar üçün. Özəlliklə qadınlar üçün, elə ümumiyyətlə kişilər üçün də. Hə, axır vaxtda nəsə kişilərdir. Ümumiyyətlə insanın həm daxili, həm batini gözəl olmağı çox vacibdir. O, böyük səadətdir. Amma batinimizi bəzən biz elə bir vəziyyətə salırıq ki, Allahın verdiyi o gözəl bəndədən bir əsar əlamət qalmır. Nədir bu? Qıdaları qarışdırıb, öncə çoxlu bişmiş qıda yeyirik, sonra zülal çox yeyirik və ona görə də qan zəhərlənir və biz xəstələnirik, xəstələyikdən sonra başımıza min bir müsibətlər gəlir. Bu biri tərəfdən də, çoxlu şılaq yaranır. O şılaq da gedir, köklük yaranır. Dərinin altında yığılıb. Şılaq nədir? Şılaq dərinin altında yığılıb qalan zirzibildir. O zirzibili bizi həm daxili orqanlarımızı məcbur edir ki, artıq iş görsünlər. Təsəvvürən gətirsin, bir motordur, buna mühərrikdir. Bu mühərrik 100 dənə lampanı yandıra bilər. Biz gətirib buna 500 dənə lampa qoşuruq. Demək, ürəyin fəaliyyəti pisləşir, qaraciyərin fəaliyyəti pisləşir. Bundan sonra böyrəklərin vəziyyəti pisləşir, öz kisəsi zibillənir və s. Ona görə də yaxşı olar ki, biz elə düzgün qıdalanıq və həmişə gözəl qalaq. Həmişə gözəl qalmağın yolu var. O da düzgün qıdalanmaq. O da birbaşa gəlir Hippokratın dediyi sözün üstünə. Hippokrat deyirdi ki, biz nə yeyiriksə oyuq. Hippokratdan da gözəl Məhəmməd Peyğəmbər deyir. Bütün fəsadların yuvası mədədir. Bütün dərdlərin çarəsi pəhrizdir. Pəhriz düzgün qıdalanmaq deməkdir. Yəni, Peyğəmbər buyurub ki, bütün dərdlərin çarəsidir, təkcə xəstəliklərin yox. Yəni, müharibələrində, ondan sonra, o mənim təzə yazdığım kitabı da bu məsələnin üstündə qurmuşam ki, insan düzgün qıdalansa, onun təfəkkürü, əxlaqı, düşüncəsi o qədər sağlam olur ki, o gedib oğurluq eləməz, o kiminsə pisliyə eləməyə çalışmaz, o ancaq çalışar, yaxşılıq eləsin və hər şeyə yaxşılıq üstündə qurar. Özür istəyirəm, son anda yetişə bilirəm. Salam üçün. Bizim aşbazımız. Xoş gəlmişsiniz. Xoş gününüzə gəlmişəm. Mən çağırdım sizi görməyinə. Çox sağ olun. Və bilirəm ki, düzdür, mən onları eşitməsəm də belə, Səma xanıma demişdim ki, mütləq olaraq verilişin heç olmasa bir ikinci hissəsində sata bilsək əgər, həm Ərşad bəyin faydalı fikirlərindən faydalanmış olarıq, həm də mən indi bu ikinci hissədə nəsə hazırlamalıyım, amma hal-hazırda beynim durğun vəziyyətdir ki, bu qısa bir zamanda nə hazırlaya bilərik? Beyni bu dəqiq açacaq Allahın köməkdir. İnşallah. Elə açacaq ki, mən ona qədər bir balaca hazırlıqlarım edir. Başlayacaq çalış, elə gözəl çalışacaq ki, həm şəkildən yaxşı. Ay, mən saç tökülməkdən danışanı nəsə bilə bilirim, buğlan tökülür. Buğlar ağarır. Xına qoysun? Yox, xına qoymasın. Əksinə. Xınanın yerinə qidaları düzgün düşsün. Bayaq qardaşıma deyirdim, qidanın düzülüş qaydasına əməl eləsin. Bir də meyvələrə, tərəvəzlərə üstünlük versin. Xüsusilə də bax, deyirdim, bu üçlüyü. Bu üçlük yoxdur. Kök, çoğundur, xiyar. Bunun 300 qram kök şirəsi. 300 qram kök şirəsi. 100 qram çoğundur şirəsi, 100 qram da xiyar şirəsi. Bunu hər gün içib çəkmək lazımdır. 300, 100? 300, bələ. Bu 100, 100 də bunlar. Bunları içən adamda heç bir problem olmur. O cümlədən bığ problemi olmur, saç problemi olmur.
Həmi, sən hər gün bundan şirədən içməlisən. Evə zəng elə denə. Fındıq hər gün, elə təkcə fındığı hər gün yesən hesab edilməz. Yəni, türklər ürək xəstəliklərindən tutulmuş adamlara gündə 50 qram fındıq verirlər. Mən də məsləhət görürəm ki, çünki fındığın tərkibində həm də yaxşı kalsium var, kalsium. Magnezumdan eyni, belə saçitaniya deyirlər rus dilində, tənasübdədir, gözəl tənasübdədir. O, onu demək, yiyəndə sümi problemləri olmur. O cümlədən saç problemi də olmur. Fındıqdan. Fındıqdan. O cümlədən diş problemi də olmur. O cümlədən göz problemi də olmur. Təsəvvürünüzə gətirin ki, mən 60 yaşına qədər, 40 yaşdan 60 yaşına qədər eynəksiz nə yaza bilirdim, nə oxuya bilirdim. Amma indi 60-dan üzvbəri 20 il, 80 yaşa qədər mən eynəksiz ən kiçik şrifləri oxuya bilirəm, yaza bilirəm və kompüterdə işlərimin hamısını özüm yazdıram. Ay maşallah, yani ay maşallah. Deyilə, mən, bunlar siz bunların çıxanda başınıza bir üzərəkdən duzan fırlayın ha. Yox, mən seyidəm, mənə göz dəymir, qorxma cümə. Ona görə də bunların hamısına görə mən bu təbiətə, Allaha, bir də ki, bu qidalara borçluyum. Demək, hər gün kök şirəsidir, xiyar şirəsidir və çoxunda şirəsidir içəcəyik və fındığımızı mütləq eləməyəcəyik. Əsəd bəy, soyuq dəymənin qarşısını necə ala bilərik? Bax, bu fəsildə soyuqlamayaq deyəm. Soyuq insan, soyuq insana dəymir, insan soyuğa dəyir. Hətta belə olur. Hə, insan soyuğa dəyir. Çünki bədənində kifayət qədər C vitamini olan, bir də kalsium olan insanlara soyuq heç vaxt dəymir. Amma biz ki, o kalsium olmur bədəndə, vitamin C olmur, bayaq dediyim kimi mikroblar ki, orada baş qaldırır, biz deyirik soyuq dəyirdik. Yəni, havaya qarşı o qədər həssas oluruq, toza qarşı həssas oluruq, şişəyə qarşı həssas oluruq, allergiyaya baş verir. Niyə görə? Çünki bədəndə mikrob çoxdur. Bədəndə mikrob çoxdur, o mikroblar artıb çörüyüblər, həm də onlar üçün gözəl şərait yaradır ki, onlar bizim zəifləmiş hüceyrlərimizi qıra bilirlər. Bax, onda insan xəstələnir şeydir. Amma biz bunları göndərəndə, bax, bu gözəl qidaları göndərəndə bir dənə orada canlanma gedir. Hüceyrlər o qədər canlanırlar. Təsəvvürə gətir ki, elə bil ki, biz orduya silah göndərdik, sursat göndərdik, yemək göndərdik, paltar göndərdik, konsert göndərdik, hər şey, ana məktubu göndərdik. Ordu dirçəlir, ordu o qədər güclənir ki, erməni qələt edir ki, bizə hücum eləməyə qalır. Ərşad bəy. Orqanizmi də eyni ilə heylədir. Demək ki, gündəlik bu qidalardan qəbul eləməliyik. Mütləq, mütləq. Onu soyuqlamayacaq. Qətiyyən. Qripə tutulmuş insanlar neynəsin? Bax, qripə tutulub, neyin yəksin? Qripə tutulanda ən yaxşı variant aclıq keçirməkdir. Aclıq, bəli, aclıq keçirmək, çiğ su ilə, qaynanmış su ilə qidalanmaq. Bir, iki gün, üç gün tərtəmiz keçir. Və yaxud da heç olmasa belə bir variant eləmək lazımdır. Aclıq eləyə bilmirsən. Bir litr yarım çiğ su, oraya tökür 4-5 dənə limonu, qabıqlı-qabıqlı sıxıb, sonra da tökür ora, qalır orada. Bir iki xörək qarşıda da bal. Bal qatır və onu gün ərzində içib qarır. Bu, o şəkildə süni paraşoklar satılır ki, hansı ki, soyuq dəymə zamanında qəbul edirik, amma Ərşad bəy söylədi, limonla, balla, suyla. Gül kimi qidadır, həm də ki, acmayacaq həm də. Ya ac qalsın, ya da ki, bu variantdan. Bu variantdan da istifadə edənlər bilərdən, çox adamla istifadə edə bilər. Mənə elə görə ki, bu variantdan istifadə eləsinlər. Aha, təşəkkür edirəm. Məhəmməd usta, nə hazırlayırsınız? Tez qısaca söylə, çünki artıq zamanı... Çox yaxşı ki, qabığını soymayıb, əladır. Heç vaxt soymuruq, əla. Qabığında çox zəngin vitamin var. O cümlədən kartofu da ora qatmaq olar, kartof yoxdur deyərsə. Amma kartofu da qatmaq olaraq qabıqlı-qabıqlı. Çiğ-çiğ kartofu mən salata qatıb yeyirəm. Çiğ-çiğ. Çox qiymətli. Kalsium, kalium, kalsium, magnezium var onların tərkibində. Ona görə də onların mən həmişə... Mən Ərşad bəyin o addımını qiymətləndirəm. Səmaq hamısı üçün niyə? Kartof qaynadırsa, onun tərkibindəki o gluten miqdarı, o şəkər miqdarı daha çox artır və eyni zamanda insanın qanına hopur. Bursuz, yəni kartofu termiki işləmə zamanı o şəkərin önünə almaq üçün ən yaxşı variant onu çiğ olaraq yeməkdir ki. Və yaxud da heç olmasa, heç olmasa. Mən özü istəyirəm, ustad sözünüz verir. Kartofu kababını yemək lazımdır. Kartofun kababını. Közləmə varsa daha ideal olar. Kartofun kababını, amma mən çiğ-çiğ yeyirəm kartofu. Bir də Səmə xan, mən bir şey demək istəyirəm. Yenə özü istəyirəm, sözünüzü bölmüş olacağım.
özellikle bu derman preparatları satanda, mesela bu gripin karşısını almak için vesaire, onların tərkibində bizim her zaman düzdür, bizim bu həmkarlarımız dikkat etdirməyə çalışırlar maksimum qaydada. O yelərin nə olduğu barəsində bir o qədər də insanlara bu açıqlanmır. Özellikle mən bu aspartamın üzerinde durmak istəyirəm ki, aspartam yəni normal bu çay şəkərini oranda haradasa yəni 1-in 200 mislindədir. Ondan 200 dəfə çoxdur şəkəri, amma insanlara bu cür qəbul olunur, daha doğrusu təqdim olunur ki, onun kalori miqdarı yoxdur, məsələn, düzdür. Kalori miqdarı olmasa da belə, üç məsələ kimyəvi maddənin birləşməsindən əmələ gəldi. İki amin asiddir, bir də etil spirti birləşməsiyle oraya yaradır. İnsanlar bunu qəbul etdiyi zaman məsələn fərqində olmurlar. Bu mənə ziyan vura bilmir və yaxud da vura bilməzmi? Özellikle körpə uşaqlarda immun sistemini zəiflədən həmin o. Vitamin Y mi? Aspartamdır. Aspartam, aha. Aspartam, hə. Bütün demək olar ki, sənaye üsulundan alınan malların əksəriyyətində istifadə olunur. Dərman preparatlarının, şurupların və yaxud da ki, o qrip əleyhinə istifadə olunur, onun dərmanlarının əksəriyyətində istifadə olunur. Yəni, özəliklə, əgər biz, məsələn, indi bilməm, son mövzuya toxundunuz, yoxsa toxunmadınız, bizim mövsümü daha hal-hazırda uşaqların peyvəndi başlayacaq. Yəni, uşaqları o istiqamətə yönləndirməmək üçün ən gözəl versiya nədir? Qidalara diqqət yetirməkdir. Sonuncu sual bir dünə, hə, yox deyirsiniz və bağlayırıq. Peyvəndin lehinəsiz, əleyhinəsiz? Peyvənd insana qarşı, orqanizmə qarşı müdaxilədir və bunun əleyhinəyəm. Aha, yəni sağlam qidalanın hər şey yerində olacaq. Təşəkkür edirik Supersun yağlarına, Azərduza, bizim süfrə mayonezine, Evroluxa, Şefara və Nigar Estetik Mərkəzinə dərin minnətdarlığımızı bildiririk. Sağlamlıq öz əlinizdədir. Çalışın, sağlamlığınızı qoruyun və bütün bədbəxtliklərə inad gülümsəyin. Sağlamlığınızı qorusunuz, olsa gülümsəyəcəksiniz. Elə deyil mi? Əslində yani. Düzgün qidalansaq, bu bizim əsəb sistemimizə də təsir edir. Adamın gözləri də güləcək, üzü də güləcək. Həm bir şey, sağlam olanda inşallah. Siz sağ... Ürəyi də güləcək, hə. Biz salamat, inşallah. Bazar ertəsi günü yenə sizinlə birlikdə olacağıq. Mətbəximizdə nələr hazırlanacaq, gələn həftə görəcəksiniz. Və gələn həftəki mövzunu gələn həftə anons edəcək. Görüşər inşallah. Təşəkkür edirik Rəşad bəy. Məhəmməd usta, sonda da olsa yetişdirdiniz özünüzü, təşəkkür edirik sizə. Sistem yəni biraz üzr alındı. İnşallah daha yaxşıdır, faydalı işlərlə sıx-sıx görüşəcəksiniz.